sazla havalıyam, sözlə diriyəm. Könlümüzün yaşı nə qədərdirsə, sazın da yaşı o qədərdir. Poeziyadır, musiqidir, bu gün dünyamızı qoruya bilirmiş. İnsanın özünün axtarışına kömək edən əsas güc, qüvvə, poeziya və musiqidir. Pərvanə Məhərrəm Qasımlı yazır ki, özünü odlara vurdu, yarasa düşündü gözləri kör. Aşıq sənətində həmişə bir dövlətçilik düşüncəsi var. Ozanlar ümumiyyətlə vaxtı ilə vuruşlarda da onlardan təşəkkür şəkildə istifadə olunardı. Sizə görə bugünkü kişilər daha çox ruhsuzdular, daha çox bədbindirlər. Niyə bu qənaət var? Pulsuz kişi mi xoşbəxt idi, az pulu olan? Yoxsa indiki pullu kişi mi xoşbəxt idi? Hərəzin gözü çox çətindir buna cavab verməyi. Dağların çiğin çiğin.